İran həmin şəxslərə Azərbaycanə təhrifi verməyəcək. Əksinə, İran Azərbaycanda agentura şəbəkəsini daha da genişləndirmək istəyir. Və biz həllət deyək ki, 1 ay, 2 ay bundan əvvəl İranla bağlı hər hansı bir tənqidi məlumatı sosial şəbəkədə yerləşdirsəydik, onun ardından orada şərh yazanların sayı bəlkə də gəlib bəzən 500-ə 1000 çatırdı və bunlar da həm Azərbaycanın dövlətçiliyini təhlükə altına alırdılar. İranlı terrorist liderlər İranın bizi başları üzərinə qaldırırdılar və Xameyniyə də rəhbər deyirdilər. Bu məsələlər bizim səbrimizi açığı daşdırırdı, amma dözüm göstərirdi. Kələkdə necə ola bilər? Amma məndə həmişə belə bir sual yığınırdı ki, necə ola bilər ki, biz müstəqil, suveren bir dövlətlik və İranın agentura şəbəkəsi bu qədər hər tərəfə ayaq açım. Amma həm də əmin idim ki, qorxulu məsələ deyil, bunların hamısı nəzarət altındadır nazərət olunur. Amma indi görürsən ki, bunlar sanki birdən-birə yoxa çıxıblar. Və birbənalı olaraq İran, Azərbaycan da olan agentura şəbəkəsidir gizləmək üçün. Onlara gizlən olaraq göstəriş verilib ki, artıq şərhlər yazmayın. Lazım gəlsə bizi tənqid edin, amma üzə çıxmayın. Amma təəssüf etmək olar ki, bu suveren xalqın içərisində, bu məğrur Azərbaycan xalqının içərisində, zəfər çalmış xalqın içərisində Hələ də öz xalqına, dövlətinə, torpağına xəyanət etmək istəyənlər var. Qum şəhərində təhsil alıb gəlib Azərbaycan da İğanın təbliğatını aparanlar var. Və əlavə olaraq qeyd etmək lazımdır ki, bu insanlar 5-10 qəpiyə satılmış insanlardır. Bir var. E, Bunların da həbs olunluğu məlum olur ki, bunlara 500 dollar verilib, 300 dollar verilib, 200 dollar verilib. Yəni bu insanlar Görünür nə qədər bunların beyni yuyulub və həm də artıq bunla rəqidətini, dinini, imanını satmış insanlardır ki, 500 dollara vətənnə torpağını satır. Onlar bu fəaliyyətlərinə davam etdirirlər və mən əminəm ki, indi bir agentura şəbəkəsi alış-gə çıxdı. Amma onlara agentura şəbəkələri çoxdur burada və onlar yəqin ki, biz indi zaman-zaman bunların üzə çıxarılmasının şahidi olacağıq.